Koronavirus pandemiyasına görə İtaliya, Türkiyə və digər ölkələrdən təxliyə olunan vətəndaşlar əsasən də tələbələr, karantində onlara xidmət edən dövlət qurumlarının əməkdaşlarına fərqli formada təşəkkürlərini bildiriblər. Onlar müxtəlif kağızlara təşəkkür qeydi yazaraq görünməyən qəhrəmanlar # həştagı ilə heyətə öz minnətdarlıqlarını bildiriblər. Xidmət heyəti xüsusi tibbi geyimdə olduqları üçün onların üzünü görmək, tanımağ mümkün deyil. Buna görə də karantində qalan vətəndaşlar həmin şəxsləri görünməyən qəhrəman adlandırırlar. Görünməyən qəhrəmanlar isə əsasən daxili işlər nazirliyi, fövqəladə hallar nazirliyi, təbibin əməkdaşlarıdır.